Rusiya təcavüzkar olduğu halda işğalçı tərəfindən atılan bu addım yersiz və arzu olunmazdı. Bunu Gürcüstan prezidenti Salome Zurabişvili deyib. O, Rusiyanın Gürcüstan vətəndaşlarına tətbiq etdiyi viza rejimini ləğv etməsini, həmçinin birbaşa uçuşların bərpasını təxribat adlandırıb. Moskvanın bu addımı Gürcüstan müxalifəti tərəfindən etirazla qarşılanıb. Tbilisidə Xarici İşlər Nazirliyi binası qarşısında toplaşan müxalifət fəalları Gürcüstan vətəndaşları üçün viza rejiminin ləğvini, eləcə də Tbilisi ilə Moskva arasında birbaşa reysin bərpasını dəstəkləyən hökumət rəsmilərini tənqid ediblər. Amerika Birləşmiş Ştatları isə Rusiya ilə birbaşa hava əlaqəsi bərpa olunacağı təqdirdə Gürcüstana qarşı sanksiyalar tətbiq etməklə hədələyib. Bu barədə Dövlət Departamentinin Gürcüstandakı Accent nəşrinə verdiyi açıqlamada deyilir. Avropa İttifaqında Gürcüstanı Rusiya ilə uçuşları bərpa etməməyə və Moskvaya qarşı sanksiyalara qoşulmağa çağırıb.